Eurovision 2011-in qalibi Nigar Cəmal Get Həyatımdan adlı klipinə təqdimat mərasimi keçirilib. Tədbirə Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Mədəd Quliyev, dünya çempionu Elnur Məmmədli, aparıcılar Nərgiz Cadıbaba, Hacı Nuran, ABD Malik, Kamilə Babayeva, Müğəni Samir Cavadzadə, Rəqqasa Aksana və başqaları qatılıblar. Tədbir zamanı Nigar Cəmal çəkilişlərin 16 saatı tamamlandığını qeyd edib. Çəkilişlər maraqlı keçdi. Biz raşıqlı Azərbaycanlı oğlan axtarırdıq. Sonra ağlamıza Murad Qulubəyli gəldi. Murad çox istedadlıdır. Hamı onu məndən soruşur. Daha sonra Müğənni Nigar Cəmal Murad Qulubəyli ilə sevgili olması barədə yayılan xəbərləri aydınlıq gətirib. Belə bir şey yoxdur. Biz dostuq. Çoxları məndən soruşur ki, sevgilisiniz? Biz yaxşı dostuq. Sevgidə yaşın fərqi varmı soğuna isə Nigar yaşın nə fərqi var ki? Rəhmətli İlhamə Quliyeva yaxşı oxuyub deyə cavab verib.